Rusya Prezidenti Vladimir Putin ile Ukrayna Prezidenti Volodymyr Zelenski yaxın vaxtlarda görüşə bilərlər. Bunu Ukrayna Prezidentinin aparat rəhbərinin müşaviri Mikhail Podolyak online briefing zamanı deyib. Prezidentlərin görüşünə hazırlaşın. Bunun nə vaxt baş verəcəyi artıq daha çox logistik məsələdir. Çünki Ruslar bizim təkliflərimizə baxmalı, onlara hansısa ilkin cavab verməlidir. Danışıqlar üzrə iş gedir. İşçi alt qruplar müəyyən mövqələri izah etmək və ya aydınlaşdırmaq üçün onlayn əlaqə saxlayır. Bu arada Çində səfərdə olan Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Çinli həmkarı Van Yi ilə görüşdə Ukrayna ilə münaqişədə gərginliyin aradan qaldırılması istəyindən danışıb, bildirib ki, Moskva Kiyevlə sülh danışıqlarını davam etdirmək niyyətindədir.